Her vaxtınız xeyir olsun dostlar. Bugün ölkədə baş verən ictimai-siyasi proseslərə keçməzdən əvvəl bir məsələni sizin nəzərinizə çatdırmaq istəyirəm ki, bir neçə gün bundan əvvəl mən ölkə başçısına müraciət eləmişdim. Sosial şəbəkə üzərindən müraciət etmişdim və bu normal qarşılandı. İndi amma mən bunu etməməli idim. Gör məni hansı günə salıbdı ki, bu məmurlar, bu işbilməz məmurlar gör hansı vəziyyətə salıblar ki, mən ölkə rəhbərini məşğul etdim və ölkə rəhbərinə, Ali Baş Komandanımıza, ölkənin prezidentinə mən sosial şəbəkə üzərindən müraciət elədim. İndi bir qrup insanlar tərəfindən bu normal qarşılandı, bir qrup insanlar tərəfindən qeyri-normal qarşılandı. Mən öz problemimi normal şəkildə ölkə rəhbərinə çatdırmaq istədim. İndi hansı dərəcədə çatdı, çatmadı, mən onu bilə bilmərəm. Bir məsələni sizin nəzərinizə çatdırmaq istəyirəm ki, bugün Venezuelada baş verən hadisələr və Venezuela prezidentinin uğurlanması, onun xanımının uğurlanması, Amerika Birləşmiş Ştatları tərəfindən uğurlanması bu heç də beynəlxalq qanuna sığası bir şey deyil. Bu uğurluq hadisəsidir. Hər bir şeyi eşitmişdik, bütün uğurluğu eşitmişdik, prezident uğurluğu da gəldi, çıxdı ortalığa. Gör indi qanunlar hansı, necə pozulursa, bunun biz şahidi oluruq. Hansı demokratik dövlətdən danışmaq olar? O, bizim ölkəmizin rəhbəri deyir ki, güclü olmaq, güclü dövlət qurmaq, biz də yəqin ki, onun dediklərinə əməl etməliyik. Amma çox təəssüflər olsun ki, sosial şəbəkə üzərindən bir qrup insanlar var ki, həm Avropada yaşayanlar, həm buradakılar ölkə prezidentinə qarşı negativ statuslar yazırlar ki, və sizi də gözləyir, sizin də aqibətiniz belədir, siz də diktatorsınuz ki, xeyr, ölkə rəhbərinə qarşı bu cür haqsızlıq eləmək olmaz və əminliklə deyə bilərəm ki, bu haqsızlığın qarşısında ölkə prezidentinin ətrafında oturan insanlardır, ölkəni qarışdırmağa çalışanlar. Başqa heç bir şey. Ölkə rəhbəri bizə, xalqına azadlıq, demokratiya, müstəqillik, suverenlik bəxş etdiyi bir zamanda ölkə rəhbərinə qarşı negativ halların həyata keçirilməsi yol verilməzdir. Bu bir mənalı şəkildədir. Bir şeyi də sizin diqqətinizə çatdırmaq istəyirəm ki, son zamanlar siz bilirsiniz ki, sülh danışıqları Ermənistanla bizim aramızda sülh danışıqları həyata keçirilir və sülh müqaviləsi bağlanmalıdır. Və bu müqavilə bağlanmamış ölkədə görürsünüz ki, negativ hallar baş verir. Bir də görürsünüz Ermənistan haqqında sosial şəbəkələrdə elə bir fikirlər ifadə edirlər ki, heç ölkə rəhbərinin bundan xəbəri yoxdur. Eyni zamanda siz bilirsiniz ki, Qarabağa qayıdış kampaniyası həyata keçirilibdir və istənilən formada qanuna uyğun şəkildə Qarabağlıların Qarabağa qayıdışı həyata keçirilir. Qərbi Azərbaycan icması yaratmışıq. Ölkə rəhbərinin yəqin ki, diqqəti bu Qərbi Azərbaycan icmasına yönəlibdir və Qərbi Azərbaycan icması da yavaş-yavaş neyinir? İnkişaf eləyir. Amma bir məsələni sizin diqqətinizə çatdırım ki, Qərbi Azərbaycan icması hal-hazırda fəaliyyət göstərməsinə baxmayaraq sülh sazişi yoxdur. Və bu Qərbi Azərbaycan icmasında kimlər? Belə üzdə olan insanları mən sizin diqqətinizə çatdırım ki, orada var Azay Quliyev millət vəkili, orada var Əmir Aslanov, Əlman Əmir Aslanov, orada var Abil Məhərrəmov, Misir Mərdanov, Əziz Ələkbərli və digərləri. Əziz dostlar, Misir Mərdanovu da çox gözəl tanıyırsınız, Abil Məhərrəmovu da çox da gözəl tanıyırsınız. 20.000 tələbəyə saxta diplom verən Misir Mərdanovu da gözəl tanıyırsınız. Çaxır alverçisi Abil Məhərrəmovu da gözəl tanıyırsınız. Bizim Tibb Universitetində daha rüşvətxorluğun son həddə çatmasında Əlman Əmir Aslanovun xidmətlərini də çox gözəl bilirsiniz. Ondan sonra Azay Quliyev də qeyri-hökumət təşkilatlarına dövlət dəstəyi, indi əvvəl şurayı da sonra böyür üstə qoyan Azay Quliyev millət vəkilini, saxta seçilmiş millət vəkilini də çox gözəl tanıyırsınız. İndi sizə bir sual verim.
Güya bunlar özlərini elə aparırlar ki, bunlar Qərbi Azərbaycanlıları çox istəyirlər. Bunlar Qərbi Azərbaycanlılar üçün canlarından keçirlər. Bunlar Qərbi Azərbaycanlılar üçün istədiklərini həyata keçirir. Bunlar Qərbi Azərbaycanlılara vurduğu ziyanı heç kim vurmuyor. Əziz xalqım, bugün əgər Ermənistanla Azərbaycan arasında sülh sazişi bağlansa, bu insanlardan, ya Misir Mərdanovdan, Abil Məhərramov, Əhliman Əmiraslanov, Əziz Ələkbərli, elə həmin icmanı yaradan insan, Azay Quliyev, bunlar Ermənistana qayıdarmı? Baxın, ya birinin uşağı qayıdarmı? Ay, insan özünü niyə yorur? Niyə bu qədər saxtakarlığa yol verirsiniz? Niyə bunlara inanırsınız? Niyə? Niyə? Bunlar gedərmi? Ömründə getməz. Tarixində getməz. Çünki bunlar saxtakarlığa öyrənmiş insanlardır. Bunlar Qərbi Azərbaycanlıların belini qırdılar. Onları Azərbaycan Ermənistandan qovulandan sonra bu şəxslər onlara saxta diplom verdilər. Bu şəxslər onları tibb sahələrinə yönəltdilər, hansı ki, onların ixtisasları deyildi. Bu şəxslər onların başına açmadığı oyun qalmayıb və ölkə rəhbərini də incitdilər. Və sonra da Əli İnsanov prezident seçkilərində dedi ki, biz 2 milyon insan istəsək, kim istəsək onu da prezident seçə bilər. Bunların hamısı bizim gözümüzün qabağında olub deyə. Yəni söhbət ondan gedir ki, bunların o boş danışmaqlarına, bunların o oturub qalstuku vurublar, belə özlərini belə ziyalı aparmalarına çox da inanmaq olmaz. Bir insan, bircə insan haqqında deyəcəm, o birisi qoy ölsün, yerə girsin, o birisi haqqında heç nə demirəm. Bir insan ölkə rəhbərinə, onun çörəyini yesin də, onun vəzifəsindən istifadə eləsin də, onun ailəsini təhqir eləsin, ölsün o insan. Orada oturmaq ona ağır olsun. Yəni belə şeylərə biz heç vaxtı inanmamalıyıq. Eyni zamanda Qərbi Azərbaycan icmasının siz təsəvvür eləyin ki, orada qurultay mı keçirilirdi, bilmirəm nə idisə, orada prezident administrasiyasının bu partiyalarla, siyasi partiyalarla iş şöbəsinin müdürü orada Ədalət Vəliyev çıxış eləyirdi. Ədalət Vəliyev düzdür, çıxış eləyir. Yəqin onda vadar eləyir, məcbur eləyirlər ki, hansısa böyük qüvvə var. Məcbur eləyir ki, gedib çıxış eləsin. Bir insan, məsəl üçün, orada oturan o qarnı burnuna dəyən o professorlar ki, hansı ki saydım, onların hərəsinin 10-15 dənə vəzifəsi var. Misir Mərdanovu vəzifədən çıxardıblar. Elə bil ki, bunu dağılıyır. Gör, sosial şəbəkələrdə nə qədər paylaşım olub ki, Misir Mərdanovu elə göstərirlər ki, bir vəzifədən çıxartdılar, vəzifəsi müəyyən olundu. Özlərini elə aparırlar. Amma bu insan yenə də deyəcəm, təkrar da olmasın, ölkə rəhbərinin xanımını təhqir eləyirdi. Onda Mehriban Əliyeva birinci vitse-prezident deyildi. Deyirdi, onu hara buraxırsınız? O əxlaqsız qadını hara buraxırsınız? Onu biz qoymarıq, onu vəzifəyə qoymarıq. Heç vaxt qoymarıq. Amma bugünkü gün Misir Mərdanov oturub qarnını şişirdib, qalstukda taxıb belə. Heç elə bil heç nə olmur. Əllərini, qollarını sallayıb gəzir. Digərləri də onu kimi. Azay Quliyev də onu kimi. O birisilər də onu kimi. Nəysə çox vaxtınızı almaq istəmirəm. Bu cür insanlara çox da inanmayın. Onlar Qərbi Azərbaycan icmasını dağıdırlar. Onlar Mehriban Əliyevaya qarşı təxribat törədirlər. Törətməkdə davam eləyirlər və Qərbi Azərbaycan icmasının içərisində onlar Mehriban Əliyevaya əzələn nümayiş etdirmək üçün Qərbi Azərbaycan icmasının təməlini qoyub, gör orada nələr baş verəcəkdir o Qərbi Azərbaycan icmasında. Amma ziyalılar var ki orada, savadlı insanlar var ki orada toponomiyanı öyrənirlər, orada elmi əsaslarla Qərbi Azərbaycanlıların yurt yuvalarına qayıtmasını izah edirlər xalqa. Amma bugünkü gün o saydığım insanlardan onlar o icmanı dağıdacaqlar. Necə yəni Qərbi Azərbaycan icması tək Qərbi Azərbaycanlılardan ibarətdir? Mən gedə bilmərəm ora və yaxud da birisi. Əgər bugün biz Cənubi Azərbaycan icması, hansı ki Cənublular da məruz qalıblar, onlar da torpaqlarını itiriblər. Cənubi Azərbaycan icması yarasaydıq, indi bu dəqiqə ölkə rəhbərinə, bax nə danışırsan sən? Cənubi Azərbaycanlılar ayağa qalxmaq istəyir. Sizin necə deyərlər, əleyhinizə işlər aparırlar. Nə Cənubi Azərbaycan icması? Amma Qərbi Azərbaycan icması görürsünüzmü? Necə yaranır? Niyə?
Niye bu ayrı seçkililik? Neye lazımdı? Bizim qaçqın komumuz var. Bizim Xarici İşlər Nazirimiz var. Siz kimsiz ki? Adam necə deyərlər, bütün regionlarda da nümayəndəliyini açırlar belə qüppa-qürupla ki, hə bunun nümayəndəliyi səhər bu Qərbi Azərbaycan icması Mehriban Əliyevanın başını ağrıdan icma olacaqdır. Bunu mən sizə tam əminliklə deyirəm. Və bir mənalı şəkildə bunu da bilməlisiniz ki, Ulu Öndər Heydər Əliyevin hakimiyyətə gəlməsini Naxçıvanlılar həyata keçiribdir. Kimsə öz adına yazmasın ki, biz Ulu Öndəri biz gətirmişik. Siz gətirməmisiniz. Qərbi Azərbaycanlılar gətirməyibdir. Onu Naxçıvanlılar gətiribdir. Və bu gün də Naxçıvan klanını çox gözəl əzdiniz. Sizin bu siyasətinizin də həyata keçirməsində bəylər Əyyubovun çox böyük xidmətləri oldu. Axırda da zərbəsini aldı. Diqqətinizə görə sağ olun. Xalqımızı parçalamayaq. Biz də istəyərik ki, Cənubi Azərbaycan icması yaradaq. Yenə də ölkə rəhbərinin dəstəyi ilə. Necə olur ki, Qərbi Azərbaycan icması yaranır, amma Cənubi Azərbaycan icması yaranmır? Onda belə bir sual çıxır. Hansı icmadan danışırıq biz? Nə icmadır bu? Bu ancaq Qərbi Azərbaycanlıların toplaşıb bir yerdə vəzifəyə, kimi vəzifəyə gətirək, kim necə deyərlər, yaxşı pul verirsə, onun vəzifəsini biraz da yaxşılaşdıraq. Bugünkü gün bizim Azərbaycan xalqının ən yaralı yeri Qərbi Azərbaycan icmasıdır. Bunu bilin. Orada toplaşan insanların əksəriyyəti, baxın, Abil Məhərrəmov, yenə də söyləyirəm, çaxır oğrusu və Bakı Dövlət Universitetini böyür üstə qoyub, orada saxtakarlığı, rüşvətxorluğu yaradan bir insan. Misir Mərdanov, 20.000 tələbəyə saxta diplom verən insan. Əhliman Əmiraslanov, Tibb Universitetində rüşvətxorluğu, saxtakarlığı həyata keçirən bir insan. Azay Quliyev, Qeyri-Hökumət Təşkilatlarının Dövlət Dəstəyi Agentliyinin və eyni zamanda Şuranın sədri olub uzun müddət və Avropada yaşayan o söyüş kampaniyasının əsas çətələrindən biri də gəlib onlara, bax bunlara çatır. Bunlara çatır. Desin, biri çıxsın desin ki, yox, olmaz. Niyyət bu? Ölkə rəhbərini belə qorumaq olar. Ölkə rəhbərinə belə hörməsi. O sizə güvənir, inanır. Venezuelanın prezidenti də inanır. Öz ətrafı oğurlatdı onu. Səhər İlham Əliyevin başına nə gəlsə, siz gətirəcəksiniz. Mən bunu əminliklə deyirəm. Və bugünkü gün siz Mehriban Əliyevaya əzələ nümayiş elətdirmək üçün onu yaratmışsınız. Necə ola bilər ki, sənin 10 dənə vəzifən var, mənim bir dənə vəzifəm yoxdur. Niyə? Nəyə görə soruşuram? Və məni vəzifədən uzaqlaşdırırsınız. Nəyə görə siz uzaqlaşdırırsınız? Niyə? Çünki siz çirkin niyyəti həyata keçirmək üçün ölkə rəhbərinə artıq necə deyərlər, özünüzü göstərmişsiniz ki, siz yaxşı insansınız, siz heç bir siyasi partiyaya qoşulmursunuz, amma başdan ayağa siz saxtakarsınız. Diqqətinizə görə sağ olun. Yəni bu Qərbi Azərbaycan icmasında bir də qayıdacağıq.